Yaxın günlərdə ötən mövsüm taxıl yetişdirən fermerlərə subsidiyaların verilməsinə başlanılacaq. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə pambıqçılar da subsidiya ala biləcəklər. Azca 10 hektara yaxın taxıl əkmişik, arpa, buğda və digər məhsulları da yetişdirmişik. Allah üçün onların subsidiyalarını hələ bu günə kimi ala bilməyik. Fermerlər bildirirlər ki, subsidiyaların verilməsinin ləngiməsi onların payız şumuna başlaması işlərini də gecikdirir. Kənd Təsərrüfatı Nazirliyindən deyilir ki, yaxın günlərdə ötən mövsüm taxıl yetişdirən fermerlərə subsidiyaların verilməsinə başlanılacaq. Nazirlikdən verilən məlumata görə artıq müraciətlər araşdırılıb və Respublika Komissiyası müvafiq qərar verib. Bu məqsədlə 82 milyon manat vəsaitin ayrılması barədə qərar Maliyyə Nazirliyinə və müvafiq banka göndərilib. Şəffaflığın tam təmin olması məqsədilə hər bir subsidiya alan fərdin adı, soyadı, kəndin adına qədər Kənd Təsərrüfat Nazirliyinin rəsmi web saytında yerləşdiriləcəkdir. Pambıqçılar isə istehsal etdikləri hər bir kilograma görə 10 qəpik miqdarında subsidiya ala biləcək. Kənd Təsərrüfatı Nazirliyi tərəfindən bununla bağlı qayda da işlənilib. Nazirlikdən həmçinin deyirlər ki, əvvəllər örüş yeri kimi icarəyə verilən, hazırda isə əkin yeri kimi istifadə edilən sahələrə də subsidiyaların verilməsi məsələsi öz həllini tapacaq. Örüş yerlərinin təyinatının dəyişdirilməsi ilə bağlı, yəni təyinatı dəyişdirilib, bu əkin altına salınıb. Bununla bağlı artıq Kənd Təsərrüfat Nazirliyi tərəfindən ümumi respublika üzrə ümumiləşmə gedib, hökumətə təkliflər verilib. Yəni yaxın günlərdə bu məsələ öz həllini tapacaqdır. Nazirlikdən kənd təsərrüfatı istehsalçılarını əmin edirlər ki, subsidiyaların verilməsində problem olmayacaq. Mirvari Nurlu, Mirəl Əkbər Hüseynov, Saatlı.